Gəncə Şəhər Baş Polis İdarəsinin, Cinayət Axtarış İdarəsinin və Nizami Rayon Polis İdarəsinin əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində silsilə uğurluq hadisələri törədən şəxs saxlanılıb. Həmin şəxsin müxtəlif vaxtlarda 10 uğurluq cinayətinin törətməsi müəyyən edilib. Gəncə sakini əvvəllər dəfələrlə məhkumluq həyatı yaşayan Anar Qurbanov şəhər ərazisində silsilə uğurluqlar törədib. Qurbanov sonuncu belə oxşar cinayəti şəhər sakini Şahin Aslanovun mağazasında reallaşdırıb. Dəftər kitab mağazanıma baxmağa gəldim ki, qapısı qıfılı qırılıbdır, içərdən oğurluq olunub. Mən tez Gəncə Şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinə müraciət elədim. Sağ olsun çevik polisçilər tez çevik bir zamanda gəlib baxış keçirdilər. Tez bir zamanda oğrunun tutulmasına nail oldular. Həmin vaxt çağrılmamış qonaq mağazadan 4820 manat dəyərində kserokopiya cihazını və ofis ləvazimatlarını oğurlayıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, Anar Qurbanov buna qədər Gəncə şəhər ərazisində 9 oxşar cinayət törədib. Eyni üsulla ev mağaza ofislərə qanunsuz daxil olan şəxs oradan bir xeyli qiymətli əşyaları oğurlayıb. Saxlanılan şəxs törətdiyi əməlləri səmimi etiraf edib və uğurladığı qəniməti dəyər-dəyməzə satdığını deyib. Fulları qırırdı, eləsin şüşəsini sındırdım, girirdim, götürürdüm. Mənim sigaretdi, soklardı, biz onları nə keçdi əlmə yığıb gətirdim. Gətirdim, mağazına verdim, satırdım. Sonra ondan sonra pul axtardım, pul olmurdu, apaq onu satırdım. El olurdu, qəhbi olurdu, götürürdüm. Evlərə girdim, baxırdım. Maşın olurdu, maşın götürdüm. Qabiyon maşındı. Lazım satılarsa əşyaları götürürdüm, apardım. Artıq maddi sübutların bir qismi toplanaraq istintaqa təhvil verilib. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində Gəncə şəhər sakini, əvvəllər məhkum olunmuş Anar Qurbanovun cari ilin aprel ayında və dekabr aylarında şəhər ərazisində ümumilikdə 4 fərdi yaşayış evi, 1 köşk və 5 müxtəlif təyinatlı mağazadan ümumi dəyəri 12469 manat olan müxtəlif növ məişət avadanlıqları, geyim əşyaları, tütün və qida məmulatları, xalça, mobil telefon, kompüter və kompüter avadanlıqlarının oğurlanması məlum olub. Hazırda Anar Qurbanovun digər analoji cinayətlərdə iştirak edib etməməsi və törətdiyi cinayət hadisələrində digər şəxs və ya şəxslərlə cinayət əlaqələrinin olub-olmaması istintaq əməliyyat tədbirləri nəticəsində araşdırılır. Faktla bağlı Gəncə Şəhər Polis İdarəsinin İstintaq və Tədqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.